heç kəs Leyla Yunusa və yaxud başqasına haqq verməyib ki, Elçi bəy kimi bir şəxsiyyətə qarşı KGB agenti damğası vursun. Hüquq müdafiəçisi, Sülh və Demokratiya İnstitutu rəhbəri və Milli Şuranın üzvü Leyla Yunus internet televiziyaların birində mərhum prezident Əbülfəz Elçibəyi KGB agenti adlandırıb. Bu isə Azərbaycanda ictimai siyasi fəalların qəzəbinə səbəb olub. Böyük Azərbaycan Partiyasının sədri Elşad Müsavi qeyd edir ki, Leyla Yunusa heç kim haqq verməyib ki, kimisə şəxsiyyətini təhqir etsin. Eyni zamanda partiya sədri bildirir ki, bu kimi şəxslər cəmiyyət tərəfindən boykot olunmalıdır. Doğrudan da Azərbaycanda bir anormal vəziyyət yaranıb. Çox da uzağa getmək, Şah İsmayıl dövründən bəri kimlər var? Bunlar barədə müxtəlif dövrlərdə, müxtəlif zamanlarda bu qaralama kampaniyaları aparıb. Əvvəlki dövr qalsın bir tərəfə, bu yeni dövrün biz hadisələrin iştirakçıları, şahidləri. Əbülfəz Elçi bəy hakimiyyət dövründə biz müxalifətdə olmuşuq. Amma Leyla Yunus və onun tərəfdarları var, bunlar hakimiyyətdə təmsil olunublar, müxtəlif vəzifə daşıyıblar. Amma zaman-zaman, deməli, istər Elçi bəyə, istər digərlərinə belə böhtanlar atılıb. Əslində baxanda Azərbaycanda bu bizim dövlət böyüklərinə qarşı bu anormal münasibətə təpki vermədikcə bu artır. Bu davamlı olaraq bu cür münasibət artır, bu cür münasibət davam edir və yeni nəsil də təbii ki, prosesləri çox bilmədiyindən bunları bəziləri həqiqət kimi qəbul edir. Amma hesab edirəm ki, bu cür təhqirlərin, bu cür böhtanların dərhal qarşısı alınmalıdır. Elçi bəy Milli Azadlıq Hərəkatının lideri olub, Elçi bəyin hakimiyyəti ilə bağlı çoxlu tənqidi fikirdə söyləmək olar. Təhlil eləmək olar, Elçi bəyin hakimiyyətdən getməsi ilə bağlı, hakimiyyətə gəlməsi ilə bağlı, hakimiyyət dövründəki o proseslərlə bağlı. Amma heç kəs Leyla Yunusa və yaxud başqasına haqq verməyib ki, Elçi bəy kimi bir şəxsiyyətə qarşı KGB agenti damğası vursun. Elçi bəy Milli Azadlıq Hərəkatının lideridir və bu bizim Milli Azadlıq Hərəkatının liderini bir KGB ajanı kimi təqdim eləmək çox böyük təhqirdir. Və bir şey də deyim ki, əslində baxanda Elçi bəy hakimiyyətində çoxlu təmsil olunanlar var və o dövrdə Elçi bəyin hakimiyyətindən çoxlu yararlananlar var. Amma təəssüflər olsun ki, belə kritik məqamda onlar səslərini çıxartmırlar. Başqa vaxtı Elçi bəy haqqında danışırlar, bəy belə dedi, bəylə belə oturduq, belə danışdıq. Amma indi səslərini çıxartmırlar, o da bunda onunla bağlıdır ki, əslində baxanda onlar Elçi bəyçi filan olmuyor. Əslində baxanda Elçi bəyçi olanlar o vaxt heç bir partiyalarınıza da getməyənlər olub. Onlar Elçi bəyin partiyasında qalıblar, Azərbaycan Xalq Hərəkatında qalıblar. Ondan sonrakı dövrdə də çoxsu laf Azərbaycan Xalq Cəbhəsi adı altında olsun və yaxud başqa təşkilatlar adı olsun. Bunlar özlərini Elçi bəyə kimi təqdim ediblər, amma Elçi bəyə qarşı hücum olanda səslərini çıxartmayıblar. Bax, indi Leyla Yunus hücum edir, səsini çıxartmırlar. Ramiz Yunus okeanın o tərəfindən hücum edir, səsini çıxartmırlar. Bu erməni qarşı olanların Azərbaycanda ümumiyyətlə milli kim varsa, milli nə varsa bir patoloji nifrəti var. Və Azərbaycanda çoxlu qism adamlar var ki, bunlar qrant üstündə yaşayırlar. Qrantdan dolanırlar. Leyla Yunus vasitəsi ilə dolanırlar. Ramiz Yunus vasitəsi ilə dolanırlar. Və bu adamlar da ona görə səslərini çıxartmırlar. Mən təəssüf edirəm. Leyla Yunusun və yaxud da başqasının Elçi bəy haqqında belə KGB ajanı ifadələrini qətiyyətlə pis deyirəm, rədd edirəm. Və hesab edirəm ki, Azərbaycanda milli kim varsa da bu məsələdə etiraz mövqeyi bildirməlidir. Deməli, biraz fərqli yanaşaq. Bir var Sovet dövründə, deməli, KGB deyirdik, Dövlət Təhlükəsizlik Komitəsi, bunun əməkdaşlıq edənlər. Bunlarla bağlı məsələlər ortaya çıxır. Adətən bu təşkilatla əməkdaşlıq edənlərin özləri başqalarını qaralayırlar. Bu kosmopolit düşüncəli, o milli düşüncəyə zidd olan adamlar, deməli bizim dilimizdə danışmayan adamlar millin kim varsa, nə varsa onu qaralamağa çalışırlar. Və hesab edirəm ki, Elçi bəyə o cinahdan gələn hücum bununla bağlıdır. Birbaşa bununla bağlıdır, millətə bir təhqirlə bağlıdır. Türkçülüyə bir təhqirlə bağlıdır, milli kimliyə bir təhqirlə bağlıdır. Başqa şey desinlər. Desinlər Elçi bəyin hakimiyyət dövründə filan-filan sahələrdə zəif işləyiblər. Hökumət pis işləyib, Elçi bəy və yaxud da ki, bir başqası pis işləyib, zəif işləyib. Bu kadr siyasəti zəifdir. Buna heç kəs heç nə deməz. Amma gətirib, deyək ki, Milli Azadlıq Hərəkatının rəhbəri olmuş bir adamı, ölkənin prezidenti olmuş bir adamı KGB ajanı kimi təqdim eləmək, bu bütün bizim hamımıza təhqir. Bu bir tərəfdən. İkinci, agentliyə eləmək deyir sizə də, misal üçün, xarici kəşfiyyat orqanlarına agentliyə eləmək indiki dövrdə daha təhlükəlidir. İndi burada heç o cəhənnəm, burada kimsə deyək ki, burada nə Dövlət Təhlükəsizlik Komitəsində nə agentliyə edə bilər ki? Nə var ki, nədən, kimdən kimdən nə eləsin, nə agentliyə edə bilər? Amma bir də var xarici kəşfiyyatda işləmək, Azərbaycanın təəssüflər olsun ki, bu sahədə ciddi problemlər var və xeyli qisim adamlar da xarici kəşfiyyatda işləmək adı altında həbs olunur.
Bir qism deməli məsələlər də var ki, hiss olunur ki, Azərbaycan hökuməti, Azərbaycan iqtidarı iri güclərdən çəkindiyi üçün bunların adlarını çəkə bilmirlər. Amma təəssüflər olsun, bu qorxu, bu təhdid var. Ona görə buna qarşı mübarizə aparmaq lazım. Leyla Yunusu burada həbsxana deyildi. Deməli, nəyə desən razı olmağa hazır idi, özü də əridir. Buradan onlar nə təşkilatdılar? Geçsinlər onun hesabatını versin. Ondan sonraki, məsələn, KKB ajanı desin. Ümumiyyətlə, bəs cəmiyyət nə etməlidir bu kimi şəxslərin qarşısına alınması üçün? Cəmiyyət sadəcə təqsiri verməlidir. Söyüş döymək olmaz ki, təhqir eləmək olmaz, sadəcə təpki verməlidir. Biz bu üsullarla təpkimizi verməliyik, fərqli mövqelərdə olmamıza baxmayaraq. Yenə deyirəm, biz elçi və hakimiyyət dövründə şəxsən mən müxalifətdə olmuşam. Amma buna baxmayaraq, mən obyektivsini itirəz deyiləm ki, götürəm, o hakimiyyət dövründə kim olub, hamısına deyəm, təki bagent deyir, şey yoxdur. Kim var, onu demək lazım, kim yoxdur, onu müdafiə eləmək lazım. Biz obyektiv olmalıyıq, biz dəyərlərimizi itirməməliyik. Eyni zamanda biz yeni gənc nəsilə obyektiv mövqeyimizlə nələsə ötürməliyik. Yoxsa məndən qabaq kimdir qaralayayım, məndən sonra kimdir qaralayayım, müxalifətçi yoldaşı kimdir qaralayayım, nə bilmən, demokratik fikir adam kimdir qaralayayım. Və ölkədə anormal vəziyyət odur ki, deməli, hamıya qarşı bir sanki elə bir kin küdurət var. Kimin əlinə imkan düşür, birbaşa başlayır qaralamağa. Və ölkədə fakt ki, deməli, ləkələnməmiş, ondan sonra çamur atılmamış müxalifət lideri qalmayıb. Demokratik düşüncəli bir ziyalı qalmayıb, hərə bir çamur atılır. Başqası da elə bir ləzzət alır, bir manyakçasına bir ləzzət alırlar ki, filan kəs də gözdən salındı, filan kəs də gözdən salındı, filan kəs də gözdən salındı, səhvdir. Eyni zamanda dövlət böyüklərlə bağlı da tənqidi fikirlər olar, amma heç kəs təhqir olmaz. Bir mənalı belədir.